Salam, mən Gülnar Fərhadlı kanalıma hoş geldiniz. Bugün deməli, Begotman'ın A1 Plus kitabından kapitel 2'ye baxasıyıq online şekilde. Okey, başlayaq. Deməli, kitabımız belə görsənir, üzü, yəni ikinci kapitelin üzü belə görsənəsidir. Və biz başlayırıq C tərəfdən. Birinci, indi başlayaq. Biz birinci kapiteldə keçmişdik. D5-dimki artikellər. Bunlar hansılar idi? Sizdən soruşuram. Heç bir fikrim yoxdur. Heç bir fikriniz yoxdur. Wieso denn? Also, D5-dimki artikel. Yəni, müəyyənlik artikellərini nəzərdə tutursa. Bunlar cinslərə bölünür alman dilində. Hansılardır? Diri kişi cinsi üçün D. Qadın cinsi üçün D. Və orta cins üçün das. Das. Bir də bunların hər birinin plüqalı və ayrıca plüqalı olan di. Ya, di var. Yəni, məsələn, burada ola bilər ki, Leute, cəmaat, yəni el çağın valideynlər, bunlar toplu isimlər sayılırlar. Amma biri də var ki, deyə bilərəm ki, das kind və sonra plüqal versiyasında deyirik, di kind. Di kind. Genau. Ya. İndi biz bugün 15-dim artikelləri keçirik. Yəni qeyri-müəyyən artikelləri və bu artikelləri harda istifadə edirik və adyektiv deklinasyon nominativdə, yəni adlı halda nələrdir bunları öyrənəcəyik. Deməli, yazsaq əgər deyə 15-dim. Bu arada bu 15-dim, 5-dim sözüdür. Bunların hamısını biz real həyatda da istifadə eləyə bilərik. Məsələn, deyirəm ki, du kannst bestimmt die Prüfung bestehen. Yəni, aydın məsələdir. Müəyyəndir ki, sən imtihanı keçərsən. Və yaxud da nəsə bir vəziyyət haqqında danışıram, deyirəm ki, 15-dim. Yəni, qeyri-müəyyəndir, da müəyyən deyil. Yəni, bu sözlər tək artikel, yəni termin baxımından baxmırıq. Real həyatda da hər hansı bir situasiyada istifadə eləyə bilərik. Deməli, bu kişi cinsi üçün, yəni maskulin üçün olasıdır ayın. Feminin üçün olasıdır aynı, neutrum üçün olasıdır aynı və biz plüqaldə olan şeyləri qeyri-müəyyən halda təqdim eləyə bilmirik. Yəni, bu ingilis dilində də belədir. Qut, indi bunlardan nə vaxt istifadə edirik? Əgər əşya haqqında ilk dəfə məlumat veririksə, o zaman biz istifadə edirik bu artikellərdən. Məsələn, deyək ki, bu bir kitabdır. Necə deyək? Sizdən soruşuram. Ya es ist, ya da biz deyə bilərik ki, das ist. Bu, ingilis dilindəki this is deməkdir. Buradakı das ilə es-in sözün cinsinə heç bir aidiyyatı yoxdur. Ya deyirik es ist, ya da deyirik das ist. Qoyun bunu aşağıdan yazdım, sonra deyirlər ki, elə yazdınız, başa düşməliyik. Also, das ist, es ist. Deyirik ein Buch. Biz bunu verdik. 15-dim artikelindən, elə deyil mi? İndi ikinci dəfə bunun haqqında məlumat verəndə, onda biz artıq keçirik 5-dim yəni müəyyənə. Sizə ilk öncə kitabla tanış elədim və indi kitab haqqında növbəti məlumatları sizə verirəm. Deyəndə, deyir ki, das Buch. Məsəl üçün, desəm ki, ucuzdur, necə deyərik? Das Buch ist billig. Okay. Billig ucuzdur. Billig. Good. İndi üçüncü dəfə əgər bunun haqqında təkrar məlumat vermək istəyiriksə, bu zamanda uzun uzadı sözün özünü təkrar eləmirik. Bunu personal pronomenlə əvəz edirik, yəni şəxs əvəzliyinlə edirik. Das Buch orta cinsdə olduğuna görə onun da şəxs əvəzliyi es olasıdır. Also, deyirik ki, es is, məsələn deyim ki, həmçinin maraqlıdır. Es is auch interessant. İndi qaydıq bir dənə yuxarı. Deməli, burada bir dənə notitsin eləyək. D-yanı əvəz eləyə bilərik E-ya. D-ni əvəz eləyə bilərik Z. Das-ı əvəz eləyə bilərik S. Və D-plüqalı əvəz eləyə bilərik Z-plüqalı, yəni onlar deyə. Deməli, kişi cinsi o, qadın cinsi o, orta cins o və plüqalın onlar deyib belə əvəz eləyə bilərik, yəni personal pronomenə. Bu arada söhbət hələ ki, adlı haldan gedir də biz başqa hal keçmirik. Good. İndi bugün
biz bu üç tane cümleni birbirine birleştirəsiyik. Yani hamısını bir cümlenin içinde deyirik. Deyirik ki, bu ucuz ve maraqlı bir kitabdır şeklinde. Deyəndə necə deyirik? Elə bilin ki, sifatları götürürük. Yani belə bir birləşmə əmələ gətiririk. İndi onu quraq. Ay, qoyun biraz bunu düzəldim. Ups. Ya. Deyirik ki, es ist ayın olduğu kimi qalasıdır bizdə. Deyirik ayın. Əlap axırda, yəni cümlədən, nöqtədən qabaqda da, yəni ismin özü dayanır. Və indi biz bura sifətləri əlavə eləməliyik. Sifəti əlavə eləyərkən, indi bizim sifətlərimiz hansılardır? Bir birlikdir. Bilik. O bir şey də interessantdır. İndi adyektiv deklinasiyonu öyrənirik. Yəni, sifətlərin hallanmasını. Deməli, qayda belədir. Adlıq halda, əgər 15-ci artikelinə isim işlənirsə və onun ortasına biz sifətlər əlavə eləyiriksə, bir növ həmin bunun bu personal pronomeni, yəni bu sizin yadınızda qalsın deyə, yəni öyrənməyə rahat olsun deyə deyirəm, o gəlir sifətin sonuna ki, biz görək ki, hansı cinsdədir. Deyirik, esis, ein billiges, sonra virgül qoydum, und da deyə bilərsiniz. Interessantes buch. Yəni, qayda belədir. Onun personal pronomenini əlavə elədik, yəni sifətin sonuna. Bu, sifətlərin hallanmasıdır. İndi mən orta cinsdə bir dənəsini misal göstərdim. Siz mənə kişi cinsində birini misal göstərməlisiniz. Mən kişi cinsində olan bir əşya ilə tanış edirəm. Kani deyil. Ay, deyə bilərəm. Es is. Nə deyək? Ayın. Laptop deyək. Laptop, okey. İsimləri öyrənəndə cinslərdən bir yerdə öyrənmək lazımdır. Yəni, deyən laptop şəklində. Good. İndi bunun 5 dümtəyinə əvəz edirik. Daha bayaqları deyirdik ki, deyə laptop ist. Nə yazaq? Hansı sifəti yazaq? Billig or? Yenə billig yazaq. Gəlin, no yazaq. Təzə. Sonra deyək ki, er is auch, məsələn, şun deyək. Good. İndi cümləni bayaqki strukturla qurmağa çalışaq. Yəni, deyirik ki, es ist, ein, es ist. Sonra laptopu yazaq. Qətiyyən bunu dərsi eləyəndə də tələbələr tələsməsinlər. Yəni, dünyanın axırı deyil ki, yavaş-yavaş, yəni, training olandan sonra onsuzdakı test-test demək olur. Deyirik, es ist. Es ist, ein, nia, noa, noa, genau, und schöne, schöne, und schöne laptop. Belə. Good. İndi bir də quraq qadın cinsində bir isimdə. Necə quraq? Məsələn, deyək, brille. Eynək. İndi mən hamısını bu buradakı kimi uzun-uzadı yazmayayım. Mümkündürsə. Sadəcə deyək ki, das ist eine brille. Və sifətlərini siz əlavə eləyin. Nə deyək? Məsələn, köhnə deyə bilərik. Rəng əlavə edə bilərik, məsələn, xot. Az, unt xot da deyə bilərik. Das ist auch okay. Ya. İndi sifətin sonluğu. Burada di ilə bərabər idi zi. Bu dəfə elə bil, zinin hamısını əlavə eləmirik. Biz sadəcə bunun axırındakı eyni götürür sifətlərə əlavə eləyirik. Okay. Yəni deyirik ki, das ist, necə tələfiz edirik? Alte und ja. Rote. Und rote brille. Brille. Bu şəkildə. Plural da olmadığı üçün plural indi biz
şeylə əvəz eləyəsik. Yəni negation artikeli qoyanda orada baxasıyıq. Good. Bunlar 5 dinteydi. İndi bir qrupda artikellərimiz var ki, bu artikellərimiz bizdə olasıdır negativ artikel və yaxud da negations artikellərimiz. Bunlar maskulində olasıdır kein, yəni deyil. Sonra feminində olur keine. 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 Ayox. Also, neutrumda olur kein və pluraldə olasıdır keine şəklində. Belə. İndi. Məsələn, deyirəm ki, bu bir laptop deyil. Necə deyək? Deyək ki... Es ist kein laptop. Das ist kein. Es ist deyə bilərik, fərqi yoxdur. Ya. İndi gəlin, bunun bir sifət əlavə eləyək. Məsələn, indi deyək ki, o köhnə bir laptop deyil. Yəni, köhnə bir laptop deyil deyəndə bunların deklinasiyonu eyni ilə və burada yuxarıda qeyd eləndiyimiz kimidir. Yəni, kainlar, ayınları biz eyni, yəni sifətlərin belə hallanmasını eyni qəbul edirik. Yəni, kişi cinsində burada E-yə əlavə eləmişiksə, 15-dimtə versiyada, indi burada da eyni məsələdir. Yəni, desəm ki, köhnə, bayaq nə demişdim, iki adından çıxdı. Ayrıca, köhnə desək, necə deyərik indi? Sifətin sonunda onu necə tamamlayarıq? Alta. Ya, deyirik, alta, laptop. Kein alta laptop. Das ist ein alta laptop or das ist kein alta laptop? Ya, eynən. İkisi də eyni dəyişir sifətin sonluğu. Ya. İndi bir də plüqalə baxaq. Plüqaldə biz indi bayaqları öyrənmədik ki, plüqaldə sifətin sonu necə olur? Elə deyilmi? İndi plüqal versiyanı öyrənək. Məsələn, deyək ki, onlar uşaq deyillər. Ya da bunlar uşaq deyillər. Bu şəkildə deyəndə feili artıq plüqalə qoymalıyıq. Yəni, deyirik ki, das sind. Bunu hallandırmaq lazım deyil. Okay? Yəni, die sind də deyə bilərik. Amma normalda das sind demək də okeydir. Yəni, deyirik das sind, uşaqlar, necə deyirik? Keine. Keine. Keine deyil o. O el. Keine. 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 Kinder. Keine kinder. Genau. İndi, desəm onlar balaca uşaqlar deyirlər. Belə deyəndə, bizim sifətimiz balaca nə deməkdir? Almanca. Klein. Klein. Eine kleine. Schnecke. Ja, kann man auch so sagen. Ne düşünüyorsun? Az avuzdan da bilmiyorum. İlbiz demektir. İlbiz. Okay. Demeli, kaynı burada artık sifatın sonu en'le kurtarır. Deyirik ki, das sind keine kleinen Kinder. Ümumiyyətlə, plüqalda böyle bir qayda var. Eğer plüqalda olan sözün qarşısında biz artikel görürüksə, əlbəttə ki, sıfır sayılmayan artikellər, sıfır sayılanlar biz bir-birdə öyrənirik, yəni hələ onları. Yəni, biz bunu həmçinin deyə bilərik ki, das sind die kleinen Kinder. Eyni şeydir. Das sind, deyə bilərəm ki, meine kleinen Kinder. Yəni, bu şəkildə deyə bilərik, sifətin sonu hər zaman e-n-lə qurtarır plüqaldə. Dediyim kimi, sayıla bilən artikellərdə. Çünki pozisiya, yəni sayılmayan, məsələn, 2 dənə, 3 dənə sayılar və s. Məsələn, onlar sayılmır da artikelə. Onda sifətin sonu başqa cür qurtarır. Amma düz, biz B1-ə qədər sifətin sonuna e-n qoyuruq. Belə, aydın oldu bu məsələ? Qod, zupa. Daha negasyondan danışmışkən, gəlin bir də digər nitq hissələrinin inkarına baxaq. Digər nitq hissələrinin inkarını biz nə ilə düzəldirik? Nit. Genau, nitlə düzəldirik. İndi deyək ki, tutaq ki, mən üzmürəm. Necə deyək? Üzmək. Schwimmende, ya. Ich schwimme nicht. Ya, deyirik ki, ich schwimme nicht. Qətiyyən, ich, nicht, schwimme zad demirsiniz. Çünki fiilin yeri ikinci yerdədir. Yəni, bunu dəyişməz bir qanundur da. Alman dilində cümlələrin hamısını fiillərə görə qurasıyıq. Birinci cümləni quranda fiili fikirləşirik. Sonra ismi, ismin cinsini, proposisyon və proposisyon tələb elədiyi halı.
Yəni bu axarla tərcümə olunmalıdır. Good. İndi birazdan modal fiil bir dənəsini keçəsiyəm. Deyək ki, indi mən yaxşı üzmürəm. Necə deyərik? Ich schwimme nicht gut. Ya. Deməli, burada həmin bu nicht schwimmenə aid oldu. Elə deyilmi? İndi bizdə normalda bu iki sözdən ibarət cümlə olduğuna görə normalda nicht çox vaxtlarda nəyi inkar edirsə onun qarşısında gəlir. Ona görə biz bunu qarşıya qoya bilmirik. Amma artıq o ich schwimme, also V hərfini biraz qarba yazdım. Also ich schwimme, məsələn deyirəm gut, mən yaxşı üzürəm. Ich schwimme gut nicht demirik. Çünki nicht normalda nəyi inkar edirsə onun qarşısında gəlir. İsimləri zaddan nichtdən inkarını və s. onlar çox sonradan öyrənir. Yəni söhbət hələ A1-in birinci kapitelindən, ikinci kapitelindən gedir. Deyirik ki, ich schwimme nicht gut. Yəni gutu inkar elədiyinə görə onun qarşısında istifadə edirik. Belə. Deməli isimlərin hamısını kainla inkar elədik. Və sifətlərində yerdə qalan nit qissələrini isə nichtdən inkar elədik. İndi bir dənə modal fiil keçəndə birdən də nüansı dilə gətirərəm. Good. İndi baxaq. İsmi nicht istifadə edib inkar cümləsi qursaq nə məna gəlir? Elə eyni məna gəlir. Sadəcə kainla yox, nichtdən inkar edirik. Beşdim də artıq. Nicht hər şeyə istifadə olunur. Kain sadəcə olaraq isimlərə. Nichtdə isimlərdə də istifadə eləyə bilərik. Ya. Amma dediyim kimi onun vəziyyətləri var. Beşdim də artikellərindən olanları, məsələn qoyulub digitağı. Also digitağını biz kainla inkar eləyə bilmərik. Artıq digitağını nichtdən inkar eləyəsik. Yəni, bunlar uzun söhbətlərdir. Ona ayrıca video çəkmişdim. Bir 40 dəqiqəlik videodur. İndi gəlin biz dərsimizi davam edək. Çünki hələ ki bu çox təməl, yəni ikinci kapiteldir da. Yəni demək olar heç nədir alman dili üçün. Gidək, baxaq, possessiv, nədir, personal pronominlərdən possessiv artikellərə. Possessiv artikellər nə deməkdir? Şəxs əvəzlikləri? Yox. Yəlik əvəzlikləri? Hə, yəlik əvəzlikləri, biz bunları normalda yəlik, əzə, possessiv pronomen normalda çox işlətmirlər. Onu bizitsin sözündən deyirlər, mənsubluq bildirən, yəni, biz elə öyrənmirik xarici dil öyrənən insanlar kimi. Onu uşaqlar məktəbdə öyrənirlər. Yəni, alman dili dərsini götürənlər məktəbdə. Biz necə Azərbaycanda Azərbaycan dili dərsi keçirik. Bunlar da götürəndə onların başqa adlarından tanış ola bilərlər. Amma biz, yəni, fremdsprachen öyrənən biriləri kimi, biz deyirik possessiv artikellər. Yəni, artikel qrupuna əlavə edirik. Deməli, possessiv artikelləri tamamlamaqdan ötürü əvvəlcə gələn şəxslərimizi yazaq. Və qalanı siz deməli, siz qarşılığında, çünki birinci kapiteldə var idi. İndi mən, mənim deyəndə necə deyək? Meine. Okay, du? Deine. Ya, also siz axıra qədər saya bildiyiniz qədərindən sayın. Ya? Okay, bura qədər. Ya, oldu sein. Sein. Ya, also bütün zilərin hamısı. Ya. Ya'ya çevrilmişdi, genau. S, bugün öyrənirik, o da sein'dir. Sein. Ya, unza deyirik. Və o ya. Ya, hələ ki, mən elə təsəvvür elədim ki, bunun arxasında gələn maskulindir və neutrumdur da olan isimlər. Bir neçə misal göstərə bilərsiniz? Nəyi misal göstərə bilərəm? Kişi cinsində və orta cinsində olan isimlər gətirək arxasına. Mein Kind. Okay. Stuhl. Okay, deyə bilərik. Gəlin, biz əsas indi bugün bu ikisinə baxaq. Çünki bunlar bizim üçün təzə olasıdır. Məsələn, unza deyə bilərəm ki, buğ. Məsələn, və yaxud da, nə deyək? Məsələn, brillə deyək. Azə, brillə şeydən, qadın cinsindədir, sorry. Orta cinsdə və kişi cinsində nə deyə bilərik? Məsələn, deyə bilərəm auto.
Auto. Good. İndi bunların bir de demiştik ki, eğer feminine plural olarsa, o zaman bir dene həmin bu possessive artikelleri bir dene e əlavə edirdik de. Yani deyirdik ki artık meine Kinder. Genau. Yani bunların hamısının axırına e gəlir. İndi biz əsasən iki dənə cinsə baxaq, bu iki şəxsə baxaq daha doğrusu. Deməli, məsələn deyirəm unsere burada bəzi böyük şəxs və bizdə burada bir dənə istisna olasıdır. Deməli, biz normalda belə yazmalıydıq da. O-ya axırına e gəlirdi və sonra deyə bilərəm autos. Amma alman dilində elə deyil. Həmin bunun ortasındakı e-ni silinir, düşür. Yəni belə olasıdır. Yəni bunu hansı tərəfə yazdım ki, sonra obslardan qarışmasın. Belə yazın. Yəni buradan alınır. Deyirik ki, oy r autos. Biraz bunları aşağıda yazdım ki, o cinsə aid olunduğu bilinsin. Good. Belə. Bu da bunun istisnasıdır və possessive artikelləridir. Good. İndi bugün modal feillərdən birincisini öyrənirik. Bizdə 6 plus 1 modal feil var. Deməli modal və ya biz bugün öyrənirik kanını. Kanın Azərbaycan dilinə bilmək, bacarmaq kimi tərcümə olunur. Ya, eyni kan kimidir. Modal feillərin hamısına aid olan tipik bir neçə xüsusiyyət var. Onlardan birincisi odur ki, birinci şəxsin zinqulağından, yəni bizim ih dediyimiz şəxs, onunla üçüncü şəxsin zinqulağı, yəni e ya z s dediyimiz, onlar bir-birinə bərabər olur və bunlarda endung olmur, yəni sonluq olmur. Yəni, eşvimi dediyimizdəki e yoxdur. Eyazi es şvimt dediğimizdeki T endungu yoktu. Good. İndi gəlin şəxslərimizi yazın. Şəxsə görə dəyişərkən deyirik ki, iş kan. Sonra avtomatik üçüncü şəxsi yenə yazırıq. Eyazi es kan. Sonra du kans. Kanst. Buradan artıq feil elə bilin özünə qayıdır. Biri können, könnt, belə. İndi modal feilləri cümlədə işlədərkən bunlar bayaqdan bizim birinci kapiteldə öyrəndiyimiz feillər kimi gəlir dayanır ikinci pozisiyada və şəxsə görə dəyişirlər ki, biz onlara finites verib deyirik alman dilində. Yəni şəxsə görə dəyişən feillər. Və əsas fiil cümlənin ən axırında, yəni burada am endi də, olası da infinitivdə. Yəni məsdər formada. Biz sualı da verəndə, genau, biz sualı da verəndə könündən veririk, nə bilim, normal cümləni də quranda könündən qururuq və s. İndi cümlələr quraq. Siz mənə nümunələr göstərin. İşkan. Ich kann spielen. Ich kann spielen. Okay. Ja, und da kann man bei Fußball auch tragen, schon mehr. In der Duja, ne, ist es sual verir. Kannst du Fußball spielen? Oy, başka alternatif yok uydu mu? Başka misal yoktu. Kannst du lesen? Kannst du auch Deutsch sprechen? Auch Deutsch sprechen? Deutsch Alman dili demekti. Ona göre auf Deutsch, Deutsche vesaire kimi şeyler işletmirik. Kannst du auch Deutsch sprechen? Aha, indi eyazi esene. Zəhmət olmasa sual sözünlə bir cümlə quraq. Yəni sual cümləsi quraq, amma sual sözü də olsun içində.
Yani sual sözler mi sansa da wie, wo, Welche? in, welche, genau. Ne oldu? Chatting Grönland. Echt? Niye? Diye ki o sabah ne vakit gelebilir? Ne vakit ne demekti? Ya ondan sonra. Van, o mu? Van, ya yeah, Van. Yeah. İstifade edemem, hiçbir lügatimi istifade edemem, bir yandan sonra. Van kan, eğer es, gelmek. Kommen. Kommen, ya. Yeah. Demek bütün cümlelerde bir struktur oldu ki, esas fiil en ahırda dayandı. Genau, özde mester formada. Şəxsa görə də dəyişmədi. Bir də görürsüz, tələbələr belə deyirlər. Ich kann spiele Fußball. Yəni, heç nə başa düşmək olmadı. Bu nə mənaya gəlirdi? Belə. Və bizdə modal fiil şəxsə görə dəyişdi və cümləni o idarə elədi. Belə deyək. Good. Bununla da, hə, bu arada. İndi bir də modal fiillərdən inkara baxaq. Məsələn, deyirəm ki, mən üzə bilmirəm. Bayaqlar demişdi ki, mən üzmürəm. Deyil. Aa, bu arada modal fiillərin gəlir işlənmə yerinə iki dənəsi var. Ona aid belə çox aydın cümlələr quraq. Deməli, ich kann Fußball spielen deyərkən bu bizdəki fähig qayıtdı. Yəni, bacarıqdır. Bu, bizim können fiilini işlətdiyimiz birinci yerdir. Amma burada qurduğumuz cümlədə isə bu möglichkeit və yaxud da gelegenheit deyirik. Yəni, bunların hamısının almanca adını öyrənmək lazımdır. Möglichkeit və yaxud da gelegenheit. Gelegenheit alman dilində şans imkan deməkdir, mümkünlük deməkdir. Deyirəm, wann kann er kommen? Yəni, soruşuram ki, nə vaxt mümkündür onun gəlməyi? Bu mənaya gəlir. Gələ bilər deyirik, amma icazə mənasında deyil burada. Yəni, nə vaxt gəlməyi mümkündür deyə başa düşürük alman dilində. Belə. Birinci deməli, modal fiil, können istifadə yeri oldu Fähigkeit, yəni bacarıq. İkinci istifadə yeri oldu bizdə Möglichkeit, yəni mümkünlük olmağı. Good. İndi modal fiillərdən, bayaqlar biz elə bir cümlə quranda dedik ki, ich schwimme nicht, elə deyil mi? İndi, biz desək ki, mən üzə bilmirəm, bacarmıram deyəndə, bizdə çox vaxt tələbələr belə eləyirlər. Ich kann, also, okay, nicht, burada schwimmen. Bunlar siz necə eləyirlər? Məsələn, indi deyirəm ki, mən dənizdə üzə bilmirəm deyəndə, götürürlər, İş kann nicht, sonra yazılırlar inmeya kimi, belə bir şeylər və s. Also, bizdə normalda nicht schwimmenin kar elədiyinə görə schwimmenin qarşısına qoymalıdır. Okay? İş kann inmeya nicht schwimmen. Bu şəkildə deyilir. Bir də bəzi ismi birləşmələr olarsa da ki, məsələn, futbol spielen kimi. Burada dedik ki, mən futbol oynamağı bacarırım. Elə deyilmə. İndi deyək ki, mən futbol oynamağı bacarmıram deyəndə necə inkar eləməliyik? Ona da baxaq. Deməli, burada inkar eləyərkən biz futbol isim olsa da, biz onu futbol spielen ikisini bir yerdə qəbul elədiyimizə görə onu da nichtdən inkar edirik. Yəni, deyirik ki, ich kann nicht Fußball spielen. Okay? Ich kann nicht Tennis spielen, məsələn. Belə. Bunlar negasyonlardır. Negasyon hissə biraz çox çətin gəlir, çünki yerini qoymaq lazımdır. O, amma zamanla hamısı yerinə oturur. İndi baxırıq lokale propozisyonlarımıza. Azıb. Lokal, yəni məkan mənasına gəlir də. Lokal proposisyonu, deməli.
Biz profesyonlardan hansını keçmişdik? Məkan və s. bildirərkən. Im. Also im deyə bilərdik. Ya deyirdik ki, ich wohne im Zentrum, məsələn. Belə deyirdik. Veya nah deyirdik, inin özünü dedik, elə deyil mi? İndi bugün bir neçə də variantı öyrənirik. Deməli, sual sözləri və onlara uyğun olaraq öyrənirik. Deməli, birinci sual sözümüzü götürsək, woher, yəni haradan desək, buna feil olaraq həmişə kommeni qoyuruq və məsələn, deyirəm ki, woher kommen Sie. İndi, əgər biz ölkələrdən, yəni Länder və ya ştetlərdən gəliriksə, hələ ki, əlbəttə ki, biz bunda profession olaraq, cavab olaraq Aus-dan istifadə edirik. Yəni, deyirəm ki, ich komme aus, indi, ölkə məsələn, Azərbaycan desək, özü biraz uzun yazılır, toxtasın. Azərbaycan. Ich komme aus. Məsələn, Baku deyə bilərik. Artikelli orada ölkələr var, onlar da mütləq öyrənmək lazımdır. Aus deyə məsələn, Türkiyə. Aus deyə Şvayc. Və s. Aus den USA. Birinci kapitelində var idi. Yəni, fərqi yoxdur. Ölkənin artikeli var ya yoxdur. Biz oralıyıqsa və ya oradan gəliriksə, onda aus proposisyondan istifadə edirik. İndi bir dənə də wohin-ə baxaq. Çünki wo biraz uzun olasıdır. Wohin-ə feil olaraq deyə bilərik ki, fahren, yəni nəqliyyat vasitəsindən getmək. Ümumiyyətlə, ayağımızı yerdən qaldıran hər şeyə biz almanca fahren deyirik. Yəni, rolik sürəndə də fahrenlə deyirik. Liftlə qalxanda da fahrenlə deyirik. Ich fahre oben, ya oben və s. Right sözü üçün. Ya özümüz yerimiriksə, öz, ya öz ayağımız hərəkət eləmirsə, yəni o irəlləməkdə, olar fahrendir. Sonra gehen var, bu piyada getmək deməkdir. Sonra deyə bilərik fliegen, bu təyyarə ilə və s. digər, yəni uçuş vasitələrindən nəzərdə tutulur. Ondan sonra səyahət eləmək deyə bilərik reisen. Və s. Yəni, getməkdən əlaqədar olan çox şey deyə bilərik. Burada sual qoysaq, Sie, yəni haraya gedirsiniz. Əgər, deməli, bizdə cavab olsa, Länder, amma ohne Artikel. Və ondan sonra ştetlər, şəhərlər və ev. Biz bunlara proposisyon olaraq nahdan istifadə edirik. Deməli, öyrənəndə belə öyrənilir. Wohin, sonra onun feilləri və cavab verəndə onun proposisyonumuz. Amma hansı vəziyyətlərdə? Onlar. Good. İndi buraq cümləmizi. Yəni, deyək ki, mən gedirəm mənasında. Deyə bilərik ki, ich fahre, ich fliege, ich gehe. Ich reise. İndi. Ich fahre, məsələn, deyirəm ki, nach Deutschland. Ich fliege, deyə bilərik ki, nach Baku. Ich gehe nach Hause. Ich reise, məsələn, deyə bilərəm, nach Spanien. Two, deməkdir, dəmə? Hə, amma alman dilində o qədər bəsit deyil. Also, biz qətiyyən demirik ki, ich reise nach Türkiyə. Bunu 6-cı kapitelində öyrənirik ki, artikelli ölkələr nachla getiririk. Başqa şeylə gedirik. İn akuzativlə gedəsi, amma dediyim kimi, onlar sonradır. Yəni, artikelsiz ölkələr və şəhərlər və ev gedəndə nachla gedirik. İndi bir nə? Baxaq. Voya. Bu da biraz işimiz çoxdur. Deməli, voda sual verə bilərik. Harada, məsələn, yaşayırsınız deyə bilərik. Harada işləyirsiniz deyə bilərik. Harada təhsil alırsınız deyə bilərik. Və ümumiyyətlə, haradasınız da soruşa bilərik. Elə deyilmi?
burada sie desek. İndi cevap olarak Lenda hər iki tip aiddir, həm artikelli, həm artikelsiz və şəhərlər Städte burada innen istifadə edirik. Yəni deyirəm ki, ich wohne ya da arbeite ya da ich bin oder studiere. Ölkə olaraq deyirəmsə, deyirəm in məsələn Deutschland. Və yaxud da mən hal-hazırda Essen şəhərində yaşayıram deyə bilərəm ich wohne in Essen. Bu şəkildə. Və kurz belə balaca bir not eləyim. Orada bayaq naxta artikelli, Ausda artikelli ölkələrdə necə yazmışdıqsa da bu artikelləri, bunları. İndə də o şəkildə yazırıq. Yəni deyirik ki, in der Türkei, in den USA. Bu şəkildə davam eləyəsidirlər. İndi biz buradan studieren və arbeiten fiilini götürüb onları təhlil etməyə çalışaq. Deməli, arbeiten bizdə ola bilərdi wo və biz buna als deyirik. Yəni nə kimi çalışmağınızı nəzərdə tuta bilərlər. Məsələn, deyirəm ki, mən universitetdə nə bilim, ya birinci belə deyim, mən xəstəxanada həkim kimi çalışıram. Deyəndə deyirik ki, iş arbeite als bu mütləq olmalıdır. Nə kimi iş, yəni hərfi tərcümə edirik də nə kimi işləmək. Sadəcə deyirəm mən həkim işləyirəm. Amma alman dilində deyirik ich arbeite als. İndi mən qadın cinsi olduğuma görə yazıram erstin, amma siz yazsaydınız arts yazmalıydınız. Im Krankenhaus deyirik. Belə, biri də var ki, ümumiyyətlə, hansısa firmada işləmək. Deməli, firmada işləyərkən, məsələn, deyirəm ki, mən menedjer olaraq tutaq ki, Sokar'da işləyirəm. Deyirəm, iş arbeite als. Mən, məsələn, qadın cinsiyəm, ona görə menedjerin. Firmanın qarşısında... Mütləq baydan istifadə edirik. Hmm. Ümumiyyətlə, bay qoymağımız bizə onu göstərir ki, bu firmadır. Belə. İndi bir də universitet sözü var. Universitetə baxaq. Deməli, universitetdə normalda proposisyon olaraq andeyadan istifadə edirik. Deyirik, andeya, az uni. Məsələn, deyirəm, mən universitetdə təhsil alıram. İş studiyığı. An der Uni. Hələ ki belə deyək. Və yaxud da mən məktəbdə, universitetdə işləyirəm. Yenə deyirik ki, ich arbeite an der Uni. İndi gəlmədən bu hissəni zusammenfassen eləyək, yəni özətləyək. Deməli, arbeiten fiilinə baxdıq. Bizdə həm sual ola bilər, harada işləmək və nəyə kimi işləmək. Deməli, əgər biz normal indi binalar və s. kimi şeydə işləyiriksə, biz buna in deyirik. Şəhər olaraq da qoya bilərəm. Deyək, arbeite als yenə in Deutschland da deyə bilərəm. In Essen də deyə bilərəm. Belə deyilmi? Və yaxud da im Krankenhaus. Amma əsas məqsədimiz burada nə kimi işlədiyimizi göstərməkdir. Ich arbeite als Ärztin, ich arbeite als Ingenieurin, ich arbeite als nə bilim, Lehrerin və s. Və firmalar olanda firmaların qarşısında mütləq baydan istifadə edirik. Yəni, bayın olduğu firman, yəni bay qoyuruqsa, bilirik ki, bu oje ondan sonra gələn firmadır. Universitet sözü isə tamamilə hamısından bağımsızdır. Yəni, onun özünün proposisyonu var. Özünün eigene, nə tədəyim, belə xüsusi, spesifikdir da. Ona görə deyirik, iş studiyaya ya da iş arbeite an der Uni və yaxud da məktəb, universitetdəyəm deyəndə belə deyirik. Deyirik ki, ich bin an der Uni. Belə, aydın oldu bunlardan. Bəli. Zubba. Okey, mən danışdım, indi növbə sizdədir. Azı, gəlin kapiteli açaq. Ya, qapaq şəklindən başlayaq. Oxuyaq və tərcüm eləməyə çalışaq. Mm-hmm. Erste Kontakte am Arbeitsplatz. Nə deməkdir?
Bir dakika, ben tapım oranını zahmet olmasam. Aa, okey. Sayfa neçede? O 35 olmalı. Taptım. Yoksa yok. Bizim üstüne bir şey şeyleri. Taptım ben. Okay, indi oh ya. Kommunikasyon. Kommunikasyon. Az onların hiçbirine a telaffuz edemedik. Kommunikasyon. Gespräche. Gespräche mit Kollegen. Ja, Gespräche mit Kollegen. Die Büro iş yoldaşıyla söhbət. Ya, iş yoldaşları ilə söhbət o da cəmdədir. Cəmdə, kollegin. Die Büro Einrichtung beschreiben. Einrichten, Einrichtung normalda bizdə təchiz təchizatı və yaxud da evi zadı döşəməyə və s. biz ona Einrichten deyirik fiil olaraq. Bu da deyir, büro təchizatını beschreiben nə deməkdir? Təsvir eləmək. Ofis təchizatını təsvir eləmək. Ha, ofis. Genau, ya. Ha, büro dedim. Okay. Die Abteilungen beschreiben. Abteilung, qadın cinsində. Şöbə deməkdir. Burada pluraldadır. Bir şöbələri beschreiben də bayaq dedim. Ne deməkdir? Təsvir etmək. Ya. Yeah. Nach Preisen fragen. Nach Preisen fragen, genau. Preis nedir? Bilmirəm. Frage sual deməkdir səfəncə. Ha, fragen soruşmaq deməkdir. Preis isə qiymətdir. Deyil qiymətləri. Ah, okay, price, okay. Über Freizeitaktivitäten sprechen. Ja. Freizeit ümumiyyətlə bizdə asudə zamandır. Yəni asudə zamanda elədiyimiz o aktivitələr, məşğuliyyətləri haqqında bir danışmaq. Sonra Wortschatzdan öyrənək. Wortschatz nə deməkdir? Wort sözdür, Schatz da xəzinədir də. Yəni lüğət. Lüğət. Wortschatz. Gegenstände im Büro. Gegenstände. Gegenstände im Büro. Gegenstände eşyalar mənasında. De, büroda eşyalar. Abteilungen. Abteilungen. Şöbələr. Preisangaben. Preisangaben. Mürəkkəb sözü. Preisangaben. Preisangaben. Yəni, qiymətlərin məlumatları. Hobbies. Hobbies. Hobbies ise hobilerdi da. Evet. Okay. Şimdi. Başlayalım. Diyalogda. Diyalog okuyayım. Ya, okuyayım ve tercüme edeyim. Der und um die Arbeit im Büro. Yani iş yerinde, o çevrede, o etrafta tema olarak im büro, büroda. Demeli iki nefer arasında hanım Hertzbeck ve Janab Heinemann arasında diyalog. Guten Tag. Suchen Sie etwas? Her vaxtınız xeyir. Nəsə axtarırsınız? Ja. Ja, mein Büro. Ich bin neu hier. Bəli, ofisimi axtarıram. Mən burada yeniyəm. Ja. Sind Sie Herr Heinemann? Siz Janab Heinemannsınız? Ya, bəli. Hə, indi bura bir dənə balaca bir şey ama verim. Bəzən görsün mənə yazılar, məsələn, salam Gülnar xanım, burada filan kəsdi deyəndə, o deyirlər ki, das ist ich. Nə? Elə olmalı deyil. İşin feilindədir. Bindir da, ona görə deyirik, das bin ich.
Mesela ben sizden soruyorum, sizinse her aynı man, o da diyor ki ya das bin ich, yani o menem. Das bin ich. Das bin ich. Herzlich willkommen. Okay. Herzlich willkommen. Hoş gelmişsiniz. Mein Name ist Lisa Herzbeck. Adım Lisa Herzbeck'tir. Ich arbeite hier als Sekreterin. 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 Yuhuzu harfidir. Sekreterin. Ya. Sekreterin. Ben burada Azerbaycan dilinde mi? Katibe. Katibe olarak başlıyorum. Kommen Sie. Hier ist Ihr Büro. Buyurun. Yani gelin. Aha. Burası sizin ofisinizdir. Ya. Oh, das ist ein schönes Zimmer. Bura çok güzel, yaxşı otaqdır. Yani güzel bir yer otaqdır. Güzel bir otaqdır. Hoffentlich ist alles da. Hoffentlich ümid edirəm, yoxsa? Also ö deyil o. Hoffentlich. Hoffentlich. Ümid edirəm, hər şey orada var. Ya ama yani lügata koysak tercüme neyse o yani bizim Azerbaycan dilinde dediğimiz yani biraz dini termin kimi de seslense de biz deyirik ki inşallah her şey oradadır. Yani hı-hı, o mənada da. Ama söz ayrıca götürsek hoffen yani o ümid eləmək mənasındadır da. Yani ümit varım her şey oradadır. Veyahut da okay, inşallah ki her şey oradadır. Biz neyse okay, inşallah deyəndə Almanca onu hoffentlich deyir. Okay. Dort stehen. Yani orada var. Orada dayanır. Dayanır. Aha. Die Schreibtisch. Yazı stolu. Aha. Yazı stolu. Das Telefon. Telefon. Der Computer. Der Drucker. Drucker. Der Drucker. Drucker. Ü değil o. Drucker. Der Drucker. Printer. Die Schreibtischlampe, yazı masası, lampası. Hı-hı. Der Stuhl, ein Stuhl. Und hier ist das Regal. Ve budur raf. Raf desen. Ha, burada değil raftı. Gösterdiğim burada da raftı. Fehlt etwas? Nesi lazımdır? Ne, fiilin çatışmamak demektir. Aa, nesi çatışmır? Ya, also fiil olarak biz buna diyoruz ki fiilin çatışmama. Also, wie ist heute Fehler ya da fehlt diyende bu fiile hem çatışmamak mənasına gelir, hem de ayrıca səhv eləmək mənasındadır. Demi, işe bayının kolsun fiile girmek, ben büyük bir səhv elədim. Mm-hmm. Okay. Nein, ich glaube nicht. Hayır, inanıram ki yok. İnanıram ki yok. Məncə yox. Biz ki, Azərbaycan dilində yəni iki tərəfli inkar eləyirik də. Məsələn, deyirəm, mənim kitabım yoxdur deyəndə Azərbaycan dilində deyirik, həm azo kitabı inkar eləyirik, həm yoxdur. Amma Almanca ilə demirik də. Deyirik, mənim olmayan kitab var məndə. Belə tərcümə edirik. Deyirik, I have a kein Buch. Yəni, mən olmayan kitabın malikəm kimi belə bir tərcümə gəlir. Ona görə biraz çətin olur negativ tərcümə eləmək. Ich glaube nicht, yani bence yok. Vielen Dank, Frau Herzbeck. Çok sağ olun. Mm-hmm. Hanım Herzbeck. Vielleicht können wir später zusammen Kaffee trinken. Ha, später. Sonra. Ja, Kaffee. Kaffee'nin de biraz vurguyla değil. Kaffee trinken. Belki sonra biz kofe içə bilərik birlikte. Ya birlikte kofe içə bilərik. Ya. Okay. Gerne. Memnuniyetle. Okay. Gerne. Yeah. Meine Telefonnummer ist die frei und 30. Ne? 44. Ja. 22. Genau. Also normal biz rəqəmləri tək-tək də deyə bilərik. Da normalda telefon nömrələrini tək-tək. 4422. 4422, yəni əslində 4422 kimi, amma 4422 də deyə bilərik. Yəni hər ikisi qəbul olunur. Hə,
Ha, normalde ama tek tek değiller de numaralar olsun. Yani 3, 9, 5 değil de Ya. tek tek rakamları artırdım. Hı. Adlandırdım. Okay. Ganz einfach. Ganz einfach. Ne demekti? Ganz einfach, simple demek değil. Ya, einfach sade demekti. Einfach sade. Ganz ise bütünüyle, tamamıyla. Yani Okay. tamamıyla sade. Okay. Mesela derim ki, Bu kadar sade. ich bin den ganzen Tag zu Hause. Yani ben bütün gün evdeyim. Whole, okay. Bildim. Ganz einfach. Bu kadar sade. Tamamıyla sade. Hı. Danke, bis später. Bis später. Yani daha sonra görüşelim Daha sonra görüşürüz. manasındadır. Yani see you later manasındadır. Veyahut da ne bileyim bis bald da olabilir tezlikle Bye. görüşürüz. Ya da bis gleich da dedikler olur ki yani indi tekrar görüşürüz. Mesela tutaq ki bir yerde işləyirik. İndi mən mesela xəstəxana ortamında biz əməliyyata giririk ve çıxanda yani mesela mən gedirəm yemek yemeye, o birisi gedir istirahat eləməyə deyirik bis gleich. Yani indi yeniden görüşürüz manasındadır. Çünkü ikinci əməliyyatda da bir yerdeyik. Böyle. Dediğimiz olur. Good. A2'deki sözleri ben normalde talebelerden soruşuram. Şeylerini, cinslerini. A3'e yakin ki özlerini kulağa asarlar. Ben demeli, burada iki tane siyahı da verilir. Daha bu tarafta. Azıbı Bela. Peter Lindau'da olanları işaretliler ve sonra da Rita Kalt'ta. Ve azo mütləq birinci gramatikanı eləmək lazımdır. Sonra sözleri öyrənib sonra Dörfeşteyn'in tapışırıqlara bakmak lazımdır. Çünkü sonra heç bir effekti olmur. Ondan sonra A4'de bunlar eyni zamanda özler hakkında biraz danışırlar. Ve oradan siz təxmin eləməlisiniz ki, onların peşeleri nelerdi. Açar sözler koyular orada. Ben demek istemiyorum da indi. Belki kim sözü tapar. Also, A5'de ise deyir ki, im büro von Peter Lindau ist eine. İndi mesela deyirəm ki, kompüteri varsa burada deyirəm ki, ein Computer. Brillesi varsa deyirəm aynı brille. Qarşısında isə təkdə olanların inkarıdır. Yəni deyirəm ki kein Computer, keine Brille. Ondan sonra indi pluralda olanlar nə varsa onu deyirik. Məsələn burada fotos pluraldadır. Deyə bilərik ki also im Büro von Peter Lindau sind deyə bilərik fotos. İndi foto yoxdursa onda deyirik keine fotos. Çünki bunun feilinə baxırıq da sind Sind cəmdədir. Burada ist təkdədir. Belə. O birisi de ona uyğundur. İndi A6'yı oxuyaq. Tərcümə edək. Şərtindən. Bir dakika. A6. Ya. Spielen Sie. Buyurun. Yeah. Was kostet? Neçiyadi? Ya ne içiyordu? Çünkü kosten kıymet olmak demekti. Bu arada kosten ikinci manası şmek demek demekti. Yani dadmak demekti. Okuyun. Spielen Sie Dialoge. Ya spielen Sie Dialoge. Yani diyalog eleyin, diyalog oynayayım. Verwenden Sie dabei, Yok, dabei, dabei. dabei. Verwenden Sie dabei. Verwenden neyse tətbiq eləyərək istifadə eləmək mənasındadır. Dabei ise yanında deməkdir, yəni bununla yanaşı. Məsələn, deyirsiniz ki, ich fahre nach Baku. Deyirsiniz, mən Bakıya gedirəm. Məndən soruşursunuz ki, bist du auch dabei? Yəni, sən də bizlənsən. Və yaxud da nəsə bir sənətlə bağlı işiniz var, getmisiniz, lafı Azərbaycan sayaq desək, asan xidmətə. Sizdən soruşurlar ki, pasportunuz yanınızdadır. Deyir ki, ist ihr Pass dabei? Yəni yanınızdadır. Böyle bir mənalar var dabei. Okay. İndi qarşısında deyir, yəni burada mənası odur ki, bununla deyir, yanaşı istifadə edin. Toya Bahalı. Preisschwert. Ne? Orada şu harfi yoktu. Preis Preiswert. wert. Wert değer demek de onsuz da. Preis de kıymetli. Preis wert kıymette sərf olan şeyleri deyirik. Billig, ucuz, Bilik seferi. de ucuz. Ne? Ay, sərfəli değil. Ucuzdu. Biri Ucuz. var ki, kompüterin kıymeti normalde 500 avrodur. Ve indirimle gelip düştü size 300 avroya. 300 avro yine büyük puldu. Mesela. Ama artık o birisine nispeten daha sərfəlidir. Öyle değil mi? Belə. Onda price verdi.
istifadeleriz. Belli ise konkret ucuz olmalıdır. Schön, modern, praktisch. Yani güzel, muasir ve praktik olan. Praktik. Good. Şimdi aşağıda diyaloglar var. Onlardan okuyak. Alt alt okuyak. Şeklinin altında diyalog var. Was kostet der Bürostuhl? Der Bürostuhl. Der Bürostuhl. Office stuhlu neçedir? Der Bürostuhl kostet 30 Euro. Office stuhlu 30 Avro'dur. Ja. 30 Euro, das ist billig. 30 Euro bu çok ucuzdur. Ja, ist billig und modern. Weil bu ucuz ve muasirdir. Was kostet der Bürostuhl? Der Bürostuhl kostet 500 Euro. Office stuhlu neçedir? Office stuhlu 500 Euro'dur. 500 Euro, das ist teuer. Ja, aber er ist sehr schön. Bu sehr schön. 500 Euro bu çok bahadır. Bu bahadır daha doğrusu. Bəli. Ancaq çox gözəldir. Genau. Deməli, burada Bürostuhl kişi cinsində olduğuna görə E ayının əvəz eləyirik. Yəni, görürsünüz, burada yan tərəfdə də bayağı izah elədim. E qramatik listədəki DEA, E oldu, DIZI oldu və DAS, S oldu. İndi, mən normalda belə soruşuram. Yəni, dərs əsnasında, yəni öz öyrənənlərdə belə öyrənsin. Məsələn, baxaq, burada 34.99-a. Və burada A7-də olan sözlərdir. İndi bilmirəm sizdə kitab necədir? Bəzi çaplarda, nəşriyyatlarda fərq var. Məsələn, 5-ci söz bizdə bu 4 bild şirimdə, ondan sonra büyüğü lampi gəlir. Mən soruşuram ki, məsələn, was kostet die büyüğü lampi? Onu mənə cavab verir. Deyir ki, die büyüğü lampi kostet. Sonra, indi bunu oxuyanda biraz gülməli vəziyyətlər yaranır həmişə. Deyirlər ki, 30,99 euro. Niyə biz Azərbaycan dilində də 34,99 manat demirik ki? Yəni, biz deyirik 34 manat, sonra 99 qəpik deyirik, amma qəpik deməsək də olar alman dilində. Yəni, deyirik ki, 30,99 euro. Bəzən isə, normalda biz Azərbaycan dilində necə deyirik? 34,99-dur. Burada da elə dedikləri olur. Yəni, deyə bilərik ki, 30,99. Belə dedikləri də mümkündür. İndi buna reaksiya verəndə, məsələn, deyirəm ki, 30,99, das ist teuer. Və satıcı ona reaksiya verir ki, ya, aba, uca burada e-ya yox, bizdə nədir? Z-dir də, elə deyilmə? Deyirik ki, aba, z is, məsələn, z-ya şun. Belə. Bu şəkildə mən onlardan soruşuram, onlar da məndən soruşurlar. Mən normalda özlərindən rəqəm deməyini istəmirəm, çünki buradakı rəqəmləri bilmirəm ki, düzgün oxuyurlar, yoxsa oxumurlar. Ona görə, əzo, mən normalda buradakı rəqəmləri oxumaqlarını tələb edirəm. Qud, burada da sözlər var. Bəzi kitablarda bu, axırıncı 3 dənə söz deyəsən yoxdur, bu skanerdir. Əzo, burada Rollschrankdır və Taşın rəqnadır. Good. Yəni, rəqnənə də aid bir şeylər yazım burada. Mən normalda alman dilində sözləri öyrənəndə, mən həmşə qohum sözlərini öyrənmişəm. Yəni, məsələn, taşın rəqna, yəni cib kalkulyatoru nəzərdə tutulur da, balaca kalkulyatorlardan, sumka üçün, cib üçün belə nəzərdə tutulur. Mən öyrənirdim, məsələn, rəqnin hesablamaq deməkdir. Sonra da öyrənirdim ki, die rəqnung, Boja hesab mənasındadır, yəni short hesab və pul qalıda E-N-dən cəmlənir. Deyirəm ki, die Rechnungen. Belə, yəni mən normalda qohum sözlərdən öyrənmişəm həmişə. İndi A8-ə baxaq. Oxuyaq tərcümə edək. Der Probleme im Büro, yəni Ofistə problem. Hə, ofistə problemlər. Na, hiyaha. Herr Heinemann, wie geht es? Wie geht es? Also, hamsını birləşdirmək lazım deyil.
Heinemann, wie geht es? Genau. Na'nı tercüme el emri. Biz mesela geldiğinde ha ne var ne yok dediğimiz nidalarda bunlar tercüme olunmuyorlar. Almanlar her şeye na deyirler ve her cümle nasıl kalır aklında sizden neyse soruşan fason bir şey eliyle. Mesela diyelim ki also sabah idmana gelirsen mesela soruşanda veya da bugün idmana gittin ha böyle diyende o her şeyi na ile soruşurlar. Na ya mesela çün bist du auch heute zum Sport gegangen? Ya o da na böyle bir hemşe böyle danışan da hemşe çokulu çokulu ya işlerdirler. Ben hemşe diyorum ki bizim Azerbaycan'da bazı adamlar olur. Danışan da onlar hemşe değiller. Ey karşı tarafı. Dinen he, dinen he. Yani bunlar da ile danışırlar. Aşırı derecede çok ya işlerdirler cümlenin içinde. Yani kuvvetlendirici edat kimi demek olar. Okay. Canım Sonra Hayneman, siz necesiniz? niye? Bu da nicesiz manasında değil. Bu da İşleriniz nicesiz bir gidiyor. manasındadır. Genau. Wie geht es? Biz soru geçersek ki daha çok wie geht es dir ya da wie geht es Ihnen diyende yani siz nicesiz manasındadır. Ama ümumi biz bura hesap ederiz ki nece gelir. İşleriniz gidiyor. Hı. Danke, gut. Çok sağ olun, yaxşıdır. Ich habe ein kleines Problem. Benim balaca problemim var. Bir Bir bazı problem. problem. Genau. Mein Drucker Ja. funktioniert Nicht. nicht. Ja. Funktioniert nicht. Ja. Printerim işlemir. Aha. Ich kann nicht drucken. Ben print edebilmem, çap edebilmem. Was? Das ist ein neuer Drucker. Ne? Bu yeni printerdir. Ist der Computer auch kaputt? Computer'da bu işlememeydi miydi? Nasaz demeydi Also yoksa? kaput harap demektir. Harap. Computer'da nasazdı. Computer'da haraptı. Ya. Nein, der Also Computer kaputu funk. baştan sözümüz kesir. Kaputu biz özümüze de işte bilirik. Çok yorgun olanda, halsiz olanda. Mesela diyorum, ich bin voll kaputt ya da völlig kaputt. Ya da ich bin kaputt diyebiliriz. Yani yorgunam, halsizam o manada. Nein, the Ama biz computer. Azerbaycan'da Buyurun. nasaz diyende diyesen hastalık manasında değiller yoksa. Ama Bəli, hastalık bəli. manasında değil. Daha burada kaput yani yorgunsa da o anda değil. Hı. Aa, bu sözü zahmet olmasa bir tane telaffuz edeyim ben. Funktioniert o da. Funktioniert. Funktı gelir birine. Funktioniert. Funktioniert. Ya. Funktioniert. Okay. Nein, the computer funktioniert. Das Telefon auch. Hayır, Computer işliyor. Hemşire de telefon işliyor. Und die Lampe geht auch. Es ist ein alte Lampe. Das Lampa nece işliyor? Hemşire işliyor. Bu çok köhne lampadır. Die Lampe funktioniert gut. Lampa yaxşı işləyir. Also nur der Drucker. Yalnız printer.